Və nəzərinizə çatdıraq ki, bugün efirimizin qonağı, ürək damar cərrahı, tibb elmləri doktoru, professor, əməkdar həkim Kamran Musayevdir. Kamran mənim, sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, xoş vaxtınız olsun. Mən də sizin timsalınızda bütün qadınlarımızı, bütün dünya qadınlarını, Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik edirəm. Sizə həmişə şux, əhval, ruhiyyə və sağlamlıq arzu edirəm. Təşəkkür edirəm. Dirəm, bir ildən aydan bir qeyriş günü olur, onda da biz qoyduruq da. Yox, mənim üçün xoşdur sizi görmək, İctimai TV-də qonaq olmaq. Təşəkkür edirəm. Dəvət etdiyiniz üçün mən hamınıza minnətdarım. Hələ də xüsusilə mövzu qadınlar olunca əlbəttə mən gəlməyə bilməzdim. Kişiləri üçün bu danışmağa çox xoş və sevilən bir mövzudur. Həkim, həqiqətən də mi qadın və kişi ürəyi arasında sadaladığım və bəlkə də bilmədiyimiz hələ başqa fərqlər də var? Sizin dedikləriniz tamamilə doğrudur. Həm sizin bəzi statistik məqamları açıqladınız, həm onlar tamamilə doğrudur. Həm də biraz əvvəl sizin müqayisə etdiyiniz yumruq məsələsi də tamamilə doğrudur. Doğru? Doğrudur. İstəyirsiniz, gəlin buradan başlayaq. Hər şeydən əvvəl qadın ürəyi ilə kişi ürəyi bir-birindən tamamilə fərqlidir. Bu sözün hər mənasında belədir. Hətta. Ona görə yox ki, biz, məsəl üçün, insanlar arasında bilinən sevgi, məhəbbətdən başlayaq, geriyə doğru gələk, biz həkim kimi anatomiyasına baxdığımızda da... Üzr istəyirəm, niyə sevgini həmişə ürəyə bağlayırlar? Ürəyin ona aidiyyatı varmı o hisslərə? Əlbəttə ki, var. Yoxsa beyindən gələn kimyəvi proseslərdir bunlar? Sırf kimyəvi, bioloji cəhətdən baxanda əlbəttə beyinlə əlaqəldir, amma ta insanoğlu insan olduğundan bəri bunu dərk edib ki, ən ibtida insan da bunu dərk edib ki, ürək insanın mərkəzi orqanıdır. Cismən ürək mərkəzi orqan olduğu üçün ruhən də sevgi mərkəzidir. Ona görə bu ikisi bir-biri ilə əlaqəsiz mümkün deyil. Çünki insanoğlu ilk gündən dərk edib ki, ürək olmadan həyat da yoxdur, sevgi də yoxdur. Sizin istədiyiniz qədər güclü beyniniz və ya 2-3 beyniniz olsa da ürək olmadan sevgi də olmaz, heç bir şey olmaz, həyat da olmaz. Ona görə bioloji və kimyəvi cəhətdən elədir. Amma ürəyə qayıtsaq, kişi ürəyi ilə qadın ürəyi, həm də bioloji cəhətdən də, genetik cəhətdən də fərqlidir. Bunun əslində işin kökü bildiyiniz kimi qadınla kişinin genetik fərqliliyindən qaynaqlanır. Çünki kişilər XY xromozomu ilə doğulur, qadınlar XX xromozomu ilə doğulur və bu XX xromozomunun olması qadına çoxlu müsbət məqamlar bəxş edir. Mən bir həkim kimi, yox, bir insan kimi də mənə çox maraqlı olur ki, nəyə görə bu belədir? Mən nəticədə bu yaşımda və təcrübədə bu nəticəyə gəlmişəm ki, bu təbiətin qadına bir lütfüdür, bir hədiyəsidir. Bu da qarşılıqsız deyil, bu da nəyin qarşılığındadır, bilirsinizmi? Doğuş haqqının qadına verilməsi ilə əlaqədardır. Və məhz qadın doğurqan olduğu dövrdə qadın ürəyi kişi ürəyindən daha çox fərqlidir. Daha dözümlüdür demək istəyirsiniz. Daha dözümlüdür və qadın doğurqan olduğu dövrdə qadında biz deyirik, ürək xəstəlikləri məsələn daha az rast gəlinir. Çünki çox ayrı bir missiya sanki. Bəli, sizin dediyiniz tamamilə doğrudur. Qadın ürəyi kişi ürəyindən bir 50-60 mg daha az çəkilidir. Kişilərdə yetişkin bir kişidə 300-350 qramdırsa, qadınlarda 250-300 qramdır. Yəni, eyni yumruğunuz kimi sizin ürəyiniz də həm yaşadınız olan kişilərdən, oğlanlardan daha kiçikdir. Və digər bioloji fərq, genetik fərqliliklər də var və bu fərqliliklər qadının doğurqan olduğu dövrdə, yəni menopauzaya qədər olan dövrdə, belə deyək, qadını ürək damar xəstəliklərindən qoruyur. Bunun daha çox bilinən tərəfini, məqamını sizə deyim, bu qadınlarda olan qadın hormonu burada ön plana çıxır. Bilirsiniz, qadınlarda dominant olan estrogen adlı bir hormon var, hansı ki bu hormon bir çox funksiya ilə bərabər eyni zamanda qadınlarda ürək damar xəstəliyinin rast gəlmə tezliyini ciddi şəkildə azaldır. Çünki estrogen dediyimiz hormon eyni zamanda qadın damarlarında bir genişlənməyə, bir yumuşalmağa, bir sərbəstləşməyə səbəb olur. Bu da qadın damarlarında tıxac yaranmasına, tromb yaranmasına, daralmasına mane olur. Həkim, həqiqətən də ürək, indi siz nə qədər toxunmuşsunuz, yaxınlı baxmışsınız, belə ürək formasındadır. Bəli, oxşardı, həqiqətən elədi. Və bir dəfə gördüm, böyle bir şeydir. Yəni, bunu çox belə emal eləyiblərə deyəsən, bədii təsəvvürdə. Yəni, biz onu tipik kitablarda da tam hansı figura oxşadığı təsvir olunmur, amma
o resme oxşar bir şeydi. Aslında böyle konusvari bir organdı. Yani arka tarafı yaxından uzaqdan heç bir əlaqəsi yox idi. Sanki iki ürəyi birləşdirərək iki ürək orqanını birləşdirərək o forma əmələ gəlib. O da onun da tibbi əsası var. Bəli. Aslında bizim ürək dediyimiz orqan iki hissədən ibarətdir və ikisi də həm bir-biri ilə əlaqəli, həm də bir-biri ilə belə deyək, müstəqil çalışırlar. Sol ürək və sağ ürək dediyimiz məsələ var ki, yəni ürəyimizin, bizim ürək dediyimiz orqanın sol hissəsi ayrı funksiya daşıyır. Beynin sağ sol yarım kürələri kimi. Tamamilə doğrudur. Tamamilə doğrudur. Sağ hissəsi isə tamamilə ayrı funksiya daşıyır və biz görən kimi də görünüş etibarilə də sol ürək, sağ ürəkdən tamamilə fərqlənir. Kəmran müəllim, mən istəyərdim ki, biraz ürəyimizə zərərli olan vərdişlərimizdən danışaq. Məsələn, spirtli içkilər, enerji içəcəkləri, yuxusuzluq, gərgin iş rejimində işləmək, daha sonra stres, sənin ətrafında bullying edən insanların çox olması bizim ürəyimizə öz təsirini necə göstərir? Təbii, bunlar hamısı ürək üçün risk faktorlarıdır. Aha. Bunlar artıq hamımızın yaxşı bildiyi, dediyiniz kimi siqaret, alkoqollu içkilər, qidalanma rejimimiz, enerjili içkilər və digər zərərli maddələr. Əslində, sadəcə enerjili deyil, ümumiyyətlə, qazlı, hətta meyvə suyu qatılmış qazlı içkilər də zərərlidir. Amma bunlarla yanaşı, indi bugün mövzumuz qadın ürəyi olduğu üçün mən stres faktorunun üzərində durmaq istəyirəm. Buyurun. Ki, bu, həqiqətən risk faktorları arasında əvvəllər, məsəl üçün, mənim tələbə olduğum vaxtlarda heç risk faktoru kimi də qəbul edilmirdi. Amma artıq o risk faktorlarının sıralamasında getdikcə üst sıralara çıxır və həqiqətən artıq bugün tibbi cəhətdən də ispatlanmağa başlayıb ki, xarici faktorlar və xüsusilə stres, emosional faktor daha çox zərər verir bəlkə də digər faktorlardan və burada da qadınlar əslində hamımız qadınları zərif məxluqlar olaraq qəbul edirik, həssas məxluqlar olaraq qəbul edirik. Amma və lakin tibbi araşdırmalar tam tərsini göstərir. Qadınlar və qadın ürəyi kişilərə görə, kişi ürəyinə görə stresə qarşı daha dayanıqlıdır. Onda belə çıxır ki, bu mifdir ki, qadınlar daha emosional olduğuna görə, ağladıqlarına görə onların sanki ürəyi bu stresdən azad olur və onlar az infarkt keçirirlər. Amma kişilər ürəyinə salırlar hər şeyi. Əslində dediyinizdə bir həqiqət payı ola bilər. Çünki nəticə etibarilə, biraz əvvəl də qeyd elədim də, bu menopauzaya qədər olan dövrdəki biz qadınların ürək-damar xəstəliyindən qorunma məsələsini tibbi və bioloji cəhətdən açıqlaya bilirik. Amma biz bilirik ki, menopauzadan sonra, yəni qadının o doğurganlıq dövrü bitəndən sonra qadınla kişi ürək-damar xəstəlikləri cəhətdən bərabərləşir. Amma və lakin bütün buna baxmayaraq, yenə də bütün dünyada və Azərbaycanda da qadınlar kişilərdən daha çox yaşayırlar. Yəni bugün ölkəmizdə də qadınların ortalama ömrü kişilərdən 1-2 il daha çoxdur. Və bu da bunun səbəblərindən biri də biraz əvvəl sizin də qeyd etdiyiniz stres faktoruna qadınlar daha dayanıqlıdır, daha dözümlüdür. Baxmayaraq ki, məsəl üçün, mən bir kardiyocərrah kimi deyə bilərəm ki, həqiqətən bir qadın ürəyini əməliyyat etmək, kişi ürəyini əməliyyat etməkdən qat-qat daha çətindir. Çünki qadınların özləri kimi damarları da çox zərifdir, çox incədir, onlara çox həssas yanaşmaq lazımdır. Bu prinsiplər bir ürək əməliyyatında da keçərlidir. Yəni, ürək əməliyyatında da siz qadın ürəyinə kişi ürəyi kimi yanaşa bilməzsiniz. Təşəkkür edirik, Kəmran müəllim. O bir söz var, deyir, əlini ürəyinə qoy, etiraf elə, düzünü deyin. Mən həkim danışanda bir qeyri-ixtiyari gözüm onun əllərinə sataşdı. Dedim, gör, o nə qədər əlini insanın ürəyinə qoya bilib, toxundura bilib. O əlləri qüvvət edirik. Çox sağ olun. Və gəldiyinizə görə təşəkkür edirik. Çox sağ olun. Mən təşəkkür edirəm. Bütün İctimai TV kollektivinə də uğurlar arzuluyor. Çox sağ olun. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, bugün efirimizin qonağı ürək-damar cərrahı, tibb elmləri doktoru, professor, əməkdar həkim Kəmran Musayev idi.